Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Şuşa, Ağdam və Füzuliyə təşkil edilən müntəzəm avtobus reislərinə iyul ayı üçün biletlər bugün satışa çıxarıldı. Füzuli rayon polis şöbəsinin əməkdaşı minaya düşdü. Masallıda 27 kəndin yolu yenidən qurulur. Yollarımızı görürsünüz, bura bərbat haldaydı. Bizim yollarımızı da düzəltdilər, gözəl yol çəkiblər. Tovuzda yaradılan agroparkda taxıl istehsalında rekord məhsuldarlıq qeydə alındı. Bu da bizim üçün çox önəmli bir hədəfdir. Və təfərrüatı ilə iyunun 26-sında Prezident İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarını səfər edib. Dövlət başçısı Göygöl rayonunda Toğanalı Kəlbəcər avtomobil yolunun 13-cü kilometrliyində inşa edilən iki tunelin tikintisi ilə tanış olub. Kəlbəcər rayonunda yeni tikilmiş Kəlbəcər 1 kiçik su elektrik stansiyasının və Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin açılışlarında iştirak edib. Hərəkət! Möhtərəm Prezident Cənab Ali Başkomandan, əməliyyat komanda briqadasının şəxsiyyəti döyüş bayrağının təqdim olunması mərasiminə hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Əsənov. Kəlbəcər-Laçın avtomobil yolunun inşası və Laçın rayonunda 110 kilovoltluq Qorçu elektrik yarımstansiyasında aparılan işlərlə tanış olub. Dövlətimizin başçısına Laçın rayonunda Həkəri çay su anbarı layihəsi təqdim edilib. Prezident İlham Əliyev Laçın Beynəlxalq Hava Limanının tikintisi ilə tanış olub. Dövlətimizin başçısına Kəlbəcər şəhərinin baş planı təqdim edilib. Sonra Prezident İlham Əliyev Kəlbəcər İşğal və Zəfər Muzeyləri kompleksinin Kəlbəcər Rəqəmsal İdarə Etmə Mərkəzinin Kəlbəcər rayonunda su istehsalı zavodunun təməlini qoyub, tikilməkdə olan Çıraq 1 kiçik su elektrik stansiyasında olub. Burada dövlətimizin başçısına hazırda rayonda 5 yerdə inşa edilən elektrik stansiyaları barədə məlumat verilib. Prezident İlham Əliyev Kəlbəcər rayonunda isti su sanatoriyasının təməlini qoyub. Sonra dövlət başçısı çıxış edib. Digər xəbərlərimizlə davam edirik. Füzuli rayonu polis şöbəsinin əməkdaşı minaya düşüb. Baş prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatına görə hadisə dünən saat 21 radələrində baş verib. Füzuli rayonu polis şöbəsinin əməkdaşı polis serjantı 1989-cu il təvəllüdlü İlham Salmanov xidmətdən kənar vaxtda Füzuli rayonunun işğaldan azad edilən aşağı Seyid Əhmədli kəndi ərazisində piyada əleyhinə minaya düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan polis serjantı İlham Salmanov xəstəxanaya yerləşdirilib. Hazırda vəziyyəti qənaət bəxşdi. Faktla bağlı Füzuli rayon prokurorluğunda araşdırma aparılır.
Şuşa, Ağdam və Füzuliyə təşkil edilən müntəzəm avtobus reislərinə iyul ayı üçün biletlər bugün satışa çıxarılıb. Sərnişin daşınması ilə bağlı sistemliyin təmin edilməsi və sərnişin daşımaya dair məlumatlar bazasının formalaşdırılması məqsədi ilə marşrut xətləri üzrə bilet satışı Yolumuz Qarabağa portalı üzərindən onlayn qaydada həyata keçirilir. Sərnişinlər gediş və qayıdış biletlərini əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Marşrutların təhlili, həmçinin tələbat və bilet satışı dinamikası, eləcə də vətəndaşların istəkləri nəzərə alınaraq avtobusların hərəkət cədvəllərində müəyyən dəyişikliklər edilib. İyul ayından etibarən sərnişinlər Bakı, Şuşa, Bakı istiqamətlərində həftənin bütün günləri səfər edə biləcəklər. Ümumilikdə işğaldan azad edilən ərazilərə bu günə də 206 səfər təşkil olunub, 8857 nəfər Qarabağ bölgəsini ziyarət edib. Qarabağ müharibəsi qəhrəmanlıq nümunələri ilə zəngindir. Müharibənin bütün mərhələlərində adını tarixə yazdıran mərd oğullar olub. İndi əsas vəzifələrdən biri onların xatirəsini yaşatmaq, adlarını və döyüş yollarını yeni nəsillərə tanıtmaqdır. Neftçalada təqdimatı keçirilən bir qəsəbənin 3 milli qəhrəmanı filmi də buna xidmət edir. Neftçalanın Həsənabad qəsəbəsi xalqımıza 3 qəhrəman bəxş edib. Birinci Qarabağ müharibəsində şəhid olan milli qəhrəman Zakir Məcidov, aprel döyüşlərində xüsusi fərqlənən milli qəhrəman Samid İmanov və Hadrut Fatih kimi tanınan vətən müharibəsi qəhrəmanı Cəmal İsmayılov. Bir qəsəbənin 3 milli qəhrəmanı sənədli filmi bu qəhrəmanların döyüş yolundan bəhs edir. Film əfsanəvi döyüşçülərin vətənində Neftçalada tamaşaçılara təqdim olunub. Çəkiləşir, öyrənir və öyrədir. Filmin rejissoru kimi mən bugün çox qürurluyam. Qürurluyam ona görə ki, şəhidlərimiz haqqında, milli qəhrəmanlarımız haqqında filmi çəkmək, onu ərsəyə gətirmək məndə məsuliyyəti daha da artırdı. Filmin nə qədər uğurlu aldığını təbii ki, tamaşaçılar özləri deyəcəklər, filmə baxan insanlar bildirəcəklər. Mən bütün şəhidlərimizə vətən dedim. Vətən, vətən. Tamaşaçılar filmdən razı qaldılar. Onların arasında qəhrəmanların ailə üzvləri və qazilər də var idi. Samidin ailəsi olaraq biz kədər və qürur hissini həmişə bir anda yaşayırıq. Qürur vericidir ki, onların adını yaşayır və biz hər daim, hər zaman çalışacaq ki, yaşadaq. Mən əvvəllər Cəmala deyirdim ki, öyrədirdim ki, o, bu şeirin misraların ki, saxlaram gözlərim üstə onu mən. Ölərəm əldən əgər getsə vətən. Amma indi bugün bu filmə baxa-baxa dedim ki, vətənin neyməti nisyan olmaz, naxaləflər ona qurban olmaz. Demək, belə qəhrəmanlar nə qədər var, vətənimiz yaşayacaq. 32 dəqiqəlik film qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının yardımı ilə çəkilib. Qəhrəmanların hər birinin obrazı onların ömür yolları, arzuları və döyüş şücaətləri fonunda faktlarla canlandırılır. Filmdə real döyüş səhnələrindən və şəhidlərin ailə üzvlərinin azad olunan ərazilərə səfər kadrlarından da istifadə edilib. Türk dilinə, Rus dilinə, İngilis dilinə tərcümə elətdirib bütün dünyaya yayacağam onu. Mütləq onu eləməliyəm. Sonradan o doğrudan da həqiqətən demək olar ki, biz filmlə olan onları yaşatdıq. Bir qəsəbənin 3 milli qəhrəmanı ölkəmizin digər şəhər və rayonlarında da nümayiş olunacaq. Bu, gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsi. Yeni qəhrəmanların formalaşması üçün əhəmiyyətlidir. Şahin Həsənov, Samir Uruz, Aztəli Xəbər. Ölkəmizin yol infrastrukturu yenidən qurulur. Bu işin böyük bir hissəsi görülüb. Vətən müharibəsindən sonra işğaldan azad edilən ərazilərdə də müxtəlif istiqamətlərə yeni yollar çəkilir. Eyni zamanda digər bölgələrdə də yeni layihələr icra olunur. İndi ən ucqar kəndlərə belə rahat gedib gəlmək mümkündür. Hazırda Masallıda da 27 kəndin yolu yenidən qurulur. Yollarımızı görürsünüz, bura bərbad haldaydı, maşınlarımız həmişə sınırdı. Kəndin bələdiyyəsinə də getmək olmurdu, xəstəxanaya da getmək olurdu. Allah prezidentimizdən, dövlətimizdən razı olsun. Bizim yollarımızı da düzəltdilər, gözəl yol çəkiblər.
Respublika əhəmiyyətli masallı dəmir yolu stansiyası avtomobil yolunun 4-cü kilometrindən ayrılan Ləngan, Əhmədli, Təklə Viləş, Təklə Molla Həsənli, Həsənli Köçəkli, Bala Təklə Şərəfə, Qədirli Xallıcalı, Hüseyin Hacılı, Öncəqala avtomobil yolları əsaslı şəkildə yenidən qurulur. Ümumilikdə 51 min nəfərin yaşadığı 27 kəndin yol problemi həll edilir. İlkin olarak Öncəqala Hüseyin Hacılı yolunun 9 kilometre məsafənin yeniden qurulmasını da durmuşdu. İşlerimiz mart ayının əvvəlində başlanmışdır. Yataq işleri görülmüş. Deməli, özülün alt ve üst qatları demə ola ki, yeni qurulmuşdur, yeni həyata keçirilmişdir. Və indi isə 1,4 kilometre məsafədə asfalt qaydalarının alt layı və hal-hazırda isə üst layı görülməkdədir. Avtomobil yollarının təmiri texnoloji ardıcılığa riayət olunmaqla və sürətlə aparılır. Tikintiyə 20-yə yaxın texnika cəlb olunub. Vurulan asfalt örtüyünün möhkəmliyini, tipliyini təmin etmək üçün bu cür kiçik mini texnikalardan vara dərdənə deyilir. İrəliyə, geriyə doğru dəfələrlə hərəkət edir və qabaq tərəfdən də operatordan xahiş edirəm göstərsin ki, orada su damcıları təkərlərin üstünə tökülür. Bu da o məqsədləndir ki, asfalt təkərə yapışmasın və hərəkətə manisilik törətməsin. Ümumi uzunluğu 38 kilometre olan yolların yenidən qurulması əhalinin qonşu kəndləri və rayon mərkəzinə gediş-gəlişini asanlaşdıracaq. Eləcə də Bakı Ələt Aslara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxa biləcəklər. Bu isə bölgədə kənd təsərrüfatının inkişafı baxımından da əhəmiyyətlidir. Məhsulumuzu çıxartmaq üçün biz çətinlik çəkirdik. Yenə də arzusunda olan kənd cəmaatı üçün adına kənd cəmaatı təşəkkür edir ki, belə bir yolu bizə veriblər. Bizim öz kəndimizdə yoxdur belə xəstəxana, amma biz qonşu kəndlərə xəstəxana həkim üçün, məsləhət üçün, ora getmək üçün biz əzab, əziyyət çəkirdik. Bu işdə bizə çox, bu yol böyük kömək oldu. Yolun eni 10 metre kadar genişlendirilir. Ayrı-ayrı ərazilərdə müxtəlif ölçülü su ötürücü borular qoyulur. Bundan əlavə Viləş, Taxta və Ağqobu çayları üzərindəki körpülərin təmiri də nəzərdə tutulur. Tikinti layihəsinin sonuncu mərhələsində isə avtobus dayanacaqları da quraşdırılacaq. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Nuray Mustafa, Cavid İsmail, ASTV Xəbər. Buraxılışımız davam edir. Ərzaq təhlükəsizliyinin təmin edilməsi dövlət üçün daim prioritetlər sırasında olub. Elə müasir aqroparkların yaradılması da əsasən bu məqsədi daşıyır. Artıq fəaliyyətə başlayan müasir təsərrüfat komplekslərinin müsbət nəticələri də var. Tovuzda yaradılan aqroparkda taxıl istehsalında rekord məhsuldarlıq qeydə alınıb. Tovuzdakı AgroDair Agroparkının taxıl sahələrinin hər hektarından 7 tona yaxın məhsul tədarükü proqnozlaşdırılsa da, hazırki nəticələr gözləntiləri üstələyib. Hektardan 8 tondan artıq taxıl yığılır. Agroparkda 6000 hektara yaxın ərazinin taxılı biçilir. Diqqət çəkən həm də odur ki, rekord nəticə əkinçilik üçün yararlı olmayan ceyrançöl ərazisində əldə edilib. Bəs necə nail olunub? Özlərindən eşidək. Ceyran çöl sahəsi əvvəlcə otlaq sahəsi olub. Hal-hazırda yerləşdiyimiz sahə 7000 hektar yaxın, hektara yaxın sahədə suvarma altında olan ərazilərdir. Uzun illərin səyləri nəticəsindədir ki, biz burada artıq gözəl məhsul istehsal edə bilirik. Torpağın təkmilləşməsi, yeni struktur yaradılmağı, bunların hər birisi əlbəttə ki, insan əməyindən əlavə texnologiya, elm, səbir və əlbəttə ki, seçdiyimiz strategiyanın bir nəticəsidir. Sahələrdən yığılan taxıl saxlancılara daşınır. Burada ələklərdə təmizlənir və qapalı taxıl anbarlarına ötürülür. Aqroparkda ümumi tutumu 80 min ton olan 15 taxıl anbarı. Taxıl biçini başa çatandan sonra isə həmin ərazilərdə təkrar əkin aparılacaq. Payızlıq qarıdalı əkiləcək. Yəni bir zamanlar quraqlıq sahə olan,
əkinə yararsız yerdə indi bir il ərzində iki dəfə əkin aparıb. Öhdəlik planımız 5000 hektara qədər payızlıq qarğılarının səbbəkdir. Kaveler sortu, kerbiros sortu, trangodu, bu sortlara biz üstünlük veririk. Ona görə məhsulları, keçən il orta məhsulları, qarğılarda keçən il orta məhsullarımızı 5 ton yarıma qədər yüksəltmişik. Bu da bizim üçün çox önəmli bir hədəfdir. Agroparkda 148 hektarda qarğıdalı, 72 hektarda isə soya da becərilir. Bu gördüyünüz sahə şəkər çuxunduru sahəsidir. Bu il 1050 hektar sahədə şəkər çuxunduru əkilib. Əvvəlki illərdə hər hektardan 60-70 ton şəkər çuxunduru götürülürsə, bu il daha çox 70-80 ton şəkər çuxunduru istehsalı gözləyirik. Qeyd edək ki, Ceyran çöldə yaradılan aqroparkın ümumi sahəsi 17 min hektardır. Bunun bir hissəsi Dovuz, 3 min hektara yaxını isə Samux rayon ərazisindədir. İnvestisiya dəyəri 182 milyon manatdan artıq olan aqroparkın 10 min hektarında müasir suvarma sistemi qurulub. Təsərrüfatda 303 nəfər daimi işlə təmin edilib. Al-Məmməd Nəbiyev, Rauf Məmmədov, Aztəbə Xəbər. Meyvələr yetişdikcə qış üçün tədarüklər də görülür. Qışın isə ləzzətli mürəbbələrindən biri də qoz mürəbbəsidir. Ən əziz qonaqlar üçün açılan çay süfrəsini bəzir. Çox faydalıdır. İnsan orqanizmindən də yod, həmçinin S, Y və B qrupu vitaminlərinin çatışmazlığını təmin edir. Amma qoz mürəbbəsinə hər bölgədə və hər evdə rast gələ bilməzsiniz. Çünki onu hazırlamaq çox mürəkkəb və əziyyətli işdir. Ordubatlılar kimi ağsaqqallar da bu işin peşəkarıdır. Necə hazırlanmasını isə sıradakı reportajdan öyrənək. Ağstafanın Daşkəsəmən kənd sakini Salatın Abdullayeva uzun illərdir qış üçün digər meyvələrlə yanaşı qoz mürəbbəsi də hazırlayır. Deyir ki, bu mürəbbəni canan faydası olduğuna görə bişirirlər. Bunun üçün qoz ağacdan hələ içərisi bərkiməyən vaxt, yəni may ayının sonu, iyunun əvvəllərində yığılır. Qabığı soyulur, özü acısı gedənə qədər 10 gün suda saxlanılır. Gündə 3-4 dəfə bu qozlar yuyulur, təmizlənir. Çünki çürümə ola bilər də. Ona görə hər dəqiqə bunu tez-tez gündə 3-4 dəfə suya çəkilməlidir. 9-cu günün bunu çıxardacaq, deşdəkləyəcək. Sonra zəhərli suda qaynadacaq. Sonra əhəngli suya qoyacaq. 4 gündə bişəcək. 9 gün tamam olduqdan sonra 1 kilogram qoz üçün suya 200 gram əhəng qatılır. Bir gün əhəngli suda qalan qoz bişirilən zaman əzilmir və bütöv qalır. Qoz mürəbbəsini bişirmək üçün iri girdə qozlar lazımdır, xırda olmasın. Nə qədər olmasa qabığı soyulacaq, onu bişəndə yığılacaq, ona görə belə qozlar seçirilir mürəbbə üçün xüsusi. Qoz əhəngdən çıxarılandan sonra su dupduru olana qədər yuyulur. Su durulubsa, mürəbbəni bişirməyə başlamaq olar. Bundan sonra zəhərli məhlulda qaynadacaq, o suyu tökəcəyik, sonra yenədən bir az pesox əlavə edib suya, yenə qaynadıb tökəcəyik. Ondan sonra çəkiyə uyğun pesox töküb mürəbbə halında pişirəcəyik. Bir neçə proseslərlə, bir neçə gün pişmə mərhələ sonradan soyudub bankalara dolduracaq. Pişirmə mərhələsinə çatdıqda isə 1 litr suya 200 qram şəkər tozu əlavə edilir. Bir neçə dəqiqə qaynayıb şirəyə düşən mürəbbəyə zəydə vururlar ki, bişirilmə prosesində qozun dağılmasının qarşısını alsın. Sonuncu mərhələdə isə ədviyyatlar əlavə edilir. Qoz mürəbbəsinin tərkibində elə bir əlavə tam dadı olmaması üçün. Ona görə bunun içinə biz mixər qatdıq, gülab qatdıq, darçın atdıq. Limonu da həm ətir üçün, həm də bunun laxtalanma, çöküntü verməmək üçün ona görə istifadə elədik. İndi isə mən şişələrimizi yığıram. 3 saata yaxın qaynadılan mürəbbə nəhayət hazır olur. Elə yerindəcə dadına baxılır. Günlərlə çəkilən zəhmətin bəhrəsini isə dadmaq xüsusilə gözəldir.
Al-Məmməd Nəbiyev, Günel Habirqızı, ASTV Xəbər. Sonda isə hava haqqında məlumatla tanış olaq. Sabah bölgələrimizdə hava əsasən yağmursuz olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu 33-38, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra Səbuhi Vaqifoğlunun təqdimatında iqtisadiyyat xəbərləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkür edirəm.